Salam, xoş gördük. Yenidən sizinlə həmişə olduğu kimi mənəm həkim, psixoterapevt, yalan və bədən dili üzrə ekspert Elnar Rəhimov, Tambovski. İnsan davranışlarını analiz eləməyə davam edirik. Təsəvvür edin ki, biri ilə söhbət edirsiniz və ya hər hansı bir mövzuda mübahisə edirsiniz və qarşı tərəf sizə danışmağa imkan vermir. Tez-tez sözünüzü kəsir və səsini yüksəldir. Belə halda nə etmək lazımdır? İlk öncə edəcəyiniz şey tam ifadəsiz bir üz yaratmaq. Buna psixopatik baxış deyilir. Daha sonra həmin insanın şəxsi məkanını, şəxsi areyasını pozursunuz. Get-gedə daha da yaxınlaşırsınız. Və iki gözünüzdən onun ya sol, ya da sağ gözünə baxırsınız bu formada. 15-20 saniyə belə saxlayırsınız. Və belə bir baxış o insanda 3 neqativ duyğunu yaradır. 1. Acizlik. 2. Şübhə, hansı ki qorxu ilə müşahidə olunur. 3. Çaşqınlıq. Daha sonra yenidən öz distansiyanıza qayıdırsınız. Üz ifadəsi normala dönür. Və bir balaca asimmetrik üz yaradırsınız. Ki bu da qarşı tərəfə qarşı olan şübhəni daha da böyüdür və siz ona yuxarıdan aşağı baxırsınız. Həmin anda bu şəkildə deyirsiniz. Harada qalmışdıq? Davam edək. Və öz söhbətinizi edirsiniz. Diqqətinizə görə minnətdaram. Sağ olun.